Salam, əziz məni izləyən dəyərli izləyicilərim. Xoş gəldiniz Səssizliyi Dinlə kanalına, kanalıma xoş gəldiniz. Mən bugün sizlərə yenə də aloylar ən çox sevdiyim çiçəklərdən olan, ev çiçəklərinin içində ən çox sevdiklərimdən olan və hətta ən birinci yerdə olan aloylardan danışmaq istəyirəm. O aloylar ki, mənim aloylarım, çox gözəl aloylarım var idi. Bunu izləyənlər bilir, hər bir neçə videoda paylaşmışdım aloylar haqqında. Çox böyük, çox iri, çox gözəl aloylarım var idi. Bu il fevral ayında, yəni şubat ayında olan o şaxtalar, yəni qarlı hava, qoruya-qoruya gəldim. Ən axırıncı qar və 5 dərəcə, mənfi 5 dərəcəyə qədər olan şaxta aloylarımı məhv elədi. Şaxta vurdu aloylarımı qar yağdı üzərinə, onu da çəkib paylaşmışdım və çox əfsuslar olsun ki, qurtara bilmədim aloylarımı. Bunlar da həmən aloyların balalarıdır, yavrularıdır. Bir dənə bundan başqa. Bu da bu ilki. Bu ilki deyəndə, bu ilki belə balaca bir aloyuydu, belə bir aloyuydu. Yəni, bəlkə bundan biraz böyük olardı. Əkdim bunu, bu mənim aloylarımdan deyil, bunu anam gətirdi, yəni o cinsdəndir, o növdəndir, yəni öz aloylarımın balasından deyil. Bunu anam gətirmişdi, hardansa gətirdi, bilmirəm, kimdənsə aldı, bilmirəm. Yəni o cins aloydandır. Bunlar isə bu gördükləriniz, budur. 4 dənə aloy elədim yenə, biri bu, üçü də bunlar. Öz aloyumun balalarıdır, yavrulardır, hansı ki kimlərə ki vermişdim. Onlar artırmışdılar, yəni balalar da çıxmışdı yanında, belə balaları. Körpə-körpə, baxın, bunda balalar artıq var, bunun da var. Körpə balası var. Belə balaları çıxmışdı yanında. Yenidən onlardan istədim və yenidən öz aloylarımı bərpa eləməyə çalışdım. Düzdür, hələ ki, bu aloyların elə aloy olmalarına uzun müddət var. Onlar artıq neçə ilin aloyları idi. Böyümüşdü, yarpaqları çox geniş idi. Ağac formasını almışdılar artıq. Hələ mən onları nə qədər yarpağından qırıb istifadə eləmişdim. Bunlar isə bu ilin aloyları da aprel-may aylarında, yəni Nisan-Mayıs aylarında əkmişəm bunları. Körpə idilər və bu biraz zəif inkişaf edir. Bu lap balacaydı. Bunun isə mənə verəndə kökündən çıxardı bilməmişlər. Kökü qırılmışdı. Mən elə bir videom var. Yəni maraqlananlar, maraqlı olanlar izləyə bilər. Kökünü özüm kəsib, yəni yekə bir aloyun, neçə illi bir aloyun artıq yarpaqlarını istifadə edəndən sonraki gövdəsi uzun olur. Onun kökünü özüm kəsib yenidən torpağa əkmişdim və o köklənir çox rahat. Amma düzgün qulluq edəndə, düzgün baxanda çox da rahat köklənir. Bunu da elə mənə düzdür, iri deyildi, körpə halda verdilər. Çox balacaydı. İndi deyək ki, dəqiq yadımda deyil. Aprel ya may ayıydı. Səhv eləmirəmsə, aprel yazın əvvəlləri idi. Apreldə əkilibsə, may, iyun, iyul, avqust, sentyabrın əvvəlləri ortasına yaxınlaşırıq. 4-5 ay içərisində bu xeylan böyüyüb. 3 olduğundan 3 dəfə daha çox böyüyüb. Çox balaca və çox köksüz idi. Ən çox bundan qorxurdum ki, tutmaz birdən. Çünki çox balacaydı. Körpə bir aloy. Bunun balası kimi bir şey idi. Baxın, bu bala kimi bir şey idi. Qopartmışdılar, amma kök qalmışdı torpaqda. Bunun özü də dediyim kimi biraz pırxayla böyüyüb. Bu da balacaydı. Bir dənə içlərində bu birazca böyüyüdü. Arada bir-iki dəfə ki, bir neçə gün küləkli, soyuq keçdi hava və tək-tük yağış yağdı. İstər-istəməz pastı, çirkli sudur bu. Mən amma bunun yarpaqlarını sulayanda çox yuya bilmirəm, çünki aloyun gərək çox yarpaqlarını islatmayasan. Hələ hava nəmişliyi keçirsə, soyuq keçirsə, heç islatmayasın, çünki əriyəcək. Belə isti, bugün istidir. İsti günəşli havada yarpaqlarının islanmasında problem yoxdur. Arada özüm də yiyorum. Amma gərək nə qədər isti olsun ki, onun yarpaqları buxarlana bilsin. Yəni, su yarpağından buxarlana bilsin. Mən bunları əkdim. Vaxtı-vaxtında suladım. Sulamağını necə? Aloy mütləq sulananda torpağı quruykən sulanmalıdır.
Hər gün sulamayın. Baxın, havanın temperaturu, əlbəttə ki, havanın temperaturu çox rol oynayır. O isti günlərdə, yayın, o avqust, iyul, avqust aylarında isti günlərdə, hansı ki, çox yüksək temperaturudur, o günlərdə bir gündən ən tez torpağı qupqurudursa, torpağının altının da, yəni quru olduğuna inanır, səminsizsə, ən tez bir iki gündən, bir gündən bir biraz torpağın altı nəm ola bilər, kökləri nəm ola bilər. İki gündən bir suluyun. Yəni, çox qurudursa bir gündən bir. Çox isti günlərdən danışıram mən. Amma belə normal isti günlərdə, yəni iyun, yayın əvvəli də may, iyun, hal-hazırda sentyabr aydır. İsti keçir, yəni normaldır istiliyi, 30-un üzərindədir istiliyi. 30 dərəcədə ən azı. Belə günlərdə 3 gündən, 4 gündən bir sulaya bilərsiniz. Yəni, yenə də deyirəm, mütləq sizin olduğunuz yerdən asılı ola bilər torpaqda. Baxın, bu torpaq qurudu. Görürsünüz, bərkdir və qurudu. Bu artıq sulana bilər. Sulanmalıdır. Bir sabah səhər artıq bunları sulayacağım. Ola bilər ki, torpağı quru görürsünüz. Yəni, elə bilirsiniz, qurudu. Belə üstdən baxırsa, hə, torpaq qurudu. Amma biraz altını baxanda, bunun altı qurudu bəllidir. Biraz altını, misal üçün, bir şeylə torpağı qaldıranda, qurdalayanda görürsünüz ki, altı nəmdir. Deməli ki, sizin gülünüzün kökü də nəmdədir. Yəni, nəm ola bilər. Ona görə elə diqqət edin elə hallara. Onda kök əriməsi, kök çürüməsi ona görə baş verir. Aloe vera elə bir çiçəkdir ki, o çox nəmi sevmir. Yaşı sevmir. Yəni, nəm ortamı sevmir, nəm torpağı sevmir. Suya ehtiyacı var, əlbəttə ki, var. Böyümək üçün, inkişaf etmək üçün, qidalanması üçün suya ehtiyacı var, amma doyacağı suya ehtiyacı var. Yəni, torpağının nəm qalacağı suya ehtiyacı yoxdur. Kök çürüməsi gedir və aloyun kökləri çox dərində olmur. Üzdə olur, torpağın çox dərininə getmir, çox dərin kök atmır. Üzdə olduğuna görə sudan həmən təsirlənə bilir. Bugün aloylarımı sizə göstərmək istədim. Onlardan qısa da olsa məlumat vermək istədim. İnşallah bunları da böyüdüm. Böyük aloe veralar eləyim. Zamanla paylaşacağım bunlar haqqında da. Hə, yadıma düşmüşkən deyim, məndən aloe vera istəyən xanımlar var idi. İki xanım yadımdadır. Adları yadımda deyil. O aloylarımın, gözəl aloylarımın vaxtında onlara söz vermişdim ki, onların balaca balasından onlara verəcəm. Xanımlar yadımda deyil kim idi. Əgər o xanımlar məni izləyirsə, bu videonun altından yaza bilərlər. Bunlar artıq bu balalara özüm dəymirəm. Əslində, mən bunlar körpəyəkən bunları çıxardardım. Yəni, çıxartmaq fikrim olurdu ki, özü, ana özü böyüsün. Hələ balalara güc verməsin. Ana özü istədiyim hala gəlsin. Amma bunları sırf saxlamışam o xanımlar üçün. Bunun iki balası var burada. Bunun da bir körpədir. Yəni, bunları indi sentyabr ayıdır, əkmək tam olaraq olar. Yəni, hava qızandan sonra martdan o tərəfə artıra bilərsiniz. Sentyabr ayıdır, əkmək olar. Oktyabr, noyabr ayına qədər. Şaxtalar düşəndə məsləhət deyil. Çünki aloe özü də isti havanı sevir və bitkinin kökünə əl vurmaq olmaz şaxtalar düşəndə. Ona görə sentyabr, oktyabr bu aylarda əkmək çox yaxşıdır. Yəni, həmən xanımlar yenə də istəyirsə və məni izləyirsə, onlar bu videonun altına yazsınlar, bu balaları onlar üçün saxlamışam. İnşallah bir yer, bir məkan belirləyərik, yəni dəqiqləşdirərik, gəlib götürərlər. Bugünlük bu qədər, təşəkkür edirəm məni izlədiyiniz üçün, məni izləməyə davam edin. Sağ olun.